Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Biz Masazır qəsəbəsində Yeni Başı yaşayış kompleksindəyik. 4 nömrəli məktəbin yanında olan binada. Bina tam yaşayışlıdır, liftli, qazlıdır. Bu binada kupçalar almaq çox rahatdır. Yəni hal-hazırda mənzilin kupçası yoxdur, amma almaq mümkündür. Belə bir qonaq otağından çəkilişə başlayıram. Ev iki cür təklif olunur satışı, əşyalı və əşyasız. Sonra qədər izləsəniz, qiymətlərlə bağlı məlumat verəcəm. Gördüyünüz əşyalar da Demeyloq yenidir. Çox az işlənib. Evdə demeyloq yaşayış yoxdur. Bu evi mənzilə baxmaq istəyən müştərilər ən azı mə 1-2 saat gəlib məlumat etməlidir ki, ev sahibi ilə əlaqə saxlaya bilək və mənzili sizə göstərə bilək. Döşəməsi taxta polodur. Mərtəbəsi çox gözəldir. 10 mərtəbəli binanın 3-cü mərtəbəsidir. Binanın alt hissəsində gözəllik salonlarıdır, marketdir, hər bir şərait var. Və buradan dönək hissə dəhliz hissəsini göstərəm. Ev 87 kvadratdır, qanun 3 otaqdır. Yenədirsə yəni, bir də əşyə olmuyor. Qan 3 otaq olduğu kimi də qalıb. Bu hissədə bizdə ana giriş qapı hissəsidir. Dolapdır. Dəhlizimiz dolabı var. Burada qayıdırop hissəsidir. Və ilk olaraq mətbəxdən sonra göstərəcəyim yer hamam otağı olacaq. Tam təmirdir. Gördüyünüz kimi bütün aksessuarlar da var. Ha, indi bu otağa keçəyəm, sizlərə yataq otaqlarını göstər və sonda mətbəxi göstərəcəm və Mə qiymətlə bağlı məlumatı da mətbəxdə sizə tam şəkildə deyəcəm. O, bu gördüyünüz yataq otağı böyük yataq otağıdır. Yataq dəsraha şəkildə yerləşir. Gördüyünüz konsolyerlər də bahalı və keyfiyyətli konsolyerlərdir. Çox az işlənib. Ev sahibinin dediyinə görə ümumi hesabına bir 10 dəfə is qoşulmayıb. Və burada da digər yataq otağını göstərəcəm. Ev qanuni 3 otaqda 87 kvadratdır. Havazda sanatı müqavilədir, yəni kupçasını almaq mümkündür. Binada demək olar ki, dəhalinin yaşayışın 90%-in kupçası var. Yəni alıb istəyinə uyğun almaq mümkündür. Bu otaqda kondisioneri var. Bu da yataq otağıdır. Və keçirəm sizlərə bu mənzilənin sonuncu göstərəcəyim yer mətbəx hissəsidir. Və bu da mənzilimizin mətbəx hissəsidir. Evin bütün əşyalar qalmaqla qiyməti 108.000 manatdır. Bir az miqdarda endirim olacaq, nah satılır. Əşyasız qiyməti 96.000 manatdır. Yəni orada da əşyasız olsa da qiyməti bir qədər endirim olunacaq və qiymətə də sənədləşdirmə daxildir. Və burada da bağlı evanı var, pumbisi burdadır. Yəni bu gördüyünüz plastik pəncərəndir. Ev sahibi təmirdə şirkətin deyil, özü sorudan keyfətli plastikdir səqaz edib, titririb, belə bu qaydada tam hazırdır. Qiymət bir daha təəssür edirəm ki, əşyalı qiyməti 108.000 manat, bir qədər endirim olacaq və əşyasız qiyməti də 96.000 manat. Sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza də abunə olmağı unutmayın.